Ötən gün Bakıda Türkiyəli müğənnisi Ertab Erenerin konserti baş tutub. İkinci dəfə Bakıya səfər edən ifaçı şəhərlə bağlı təəssüratlarını bölüşüb. Bakıda iki dəfə olmuşam, bu dəfə gəzdim və böyük dəyişikliklərin olduğunu gördüm. Şəhərə aşiq oldum, inanılmazdı. Amma tamamilə fərqli bir Bakı gördüm, çox xoşuma gəldi. Yenidən sizinlə olmaqdan şadam. Sertab Türkiyədə baş verən dəhşətli zəlzələ ilə bağlı danışaraq ölkəsinə yardım etdiyi üçün Azərbaycana təşəkkür edib. Əminəm ki, bizim yaşadıqlarımızı siz də hiss etdiniz. Zəlzələdən zərər çəkənlərə yardım aparan maşının fotosunu heç vaxt unutmayacağam. Dəstək üçün təşəkkür edirik. Xatırladaq ki, 07 markalı köhnə avtomobili ilə Sərvər Bəşirli adlı şəxs Türkiyədə zəlzələdən zərər çəkənlər üçün yardım aparan zaman görüntülənib. Onun bu fotosu hər iki ölkənin sosial media segmentində paylaşılaraq maraq oyatmışdı. Qeyd edək ki, müğənni Bakıdakı konsertindən əldə etdiyi gəliri zərər çəkənlərə yardım üçün AFAD-ın hesabına köçürəcəyini bildirmişdi.